Genelde değerlendirmeler. Biz bu cümle halazında Oğuzlar rayonunun Sündü kendindeyiz. Bu cümle demeli Sündü kendinin şehitlerini biz ziyaret ettik. Demeli gördüğünüz bu refada gördüğünüz bu kahramanlar Azerbaycan'ın yetiştirdiği kahramanlar. Altıcı demeli 92 yılında ümumiyyatla 90. yılda bizim bu tarafa bizim kahraman güçlerinde öz canlarını siper edildi. Şehit oldu. Tabii ki 93. yıla kadar Azerbaycan'ın bir eskiyen mercili olmuştu. Ve ben qeyd edeyim ki 93. yıldan sonra Ulu Önder Heydər Əliyev daha şəxsiyyət Bakıya gələndən sonra Azərbaycanda hər şey müsbətə doğru dəyişdi. Azərbaycanın ordusu yarandı və ondan sonra bizim bu qəhrəman evladlarımız baxın gördüyünüz kimi bütün burada gördüyünüz Qobustan rayonunun Sündü kəndinin şəhidləridir ki, cənab prezidentimizin daha doğrusu Ulu Önder Heydər Əliyevin deməli bircə çağırışı kimi o zamanlar vətən uğrunda döyüşdülər və qəhrəmancasına şəhid oldu. Bugün biz 15 iyun bizim milli qurtuluş gününə təsadüf elədik, şəhidlərimizi ziyarət elədik. Və qeyd edeyim ki, milli qurtuluş günü 1993-cü il 15 iyun tarixində Ulu Öndər Heydər Əliyev tərəfindən tarixə qızıl hərflərlə yazıldı və o gündən bu günə qədər deməli, onun yeganə varisi möhtərəm prezidentimiz cənab İlham Əliyev təntənəli surətdə Azərbaycan xalqı ilə birlikdə bu bayramı qeyd edilir. Və qeyd edeyim ki, bugün bizim 44 günlük müharibəmizin şəhidləri də var təbii ki, Qarabağ torpağımızın 30 ildən sonra, işğaldan sonra 44 gün müddət ərzində cənab prezidentimizin rəhbərliyi ilə və qəhrəman evladlarımızın qəhrəmanlığı ilə və xalqımızın birliyi ilə bizim Qarabağ torpağımızı erməni düşmənlərindən azad etdilər. Mən fürsətdən istifadə edib bütün Azərbaycanın bütün şəhidlərinə birinci vətən müharibəsi, ikinci vətən müharibəsi, aprel döyüşləri, bütün şəhidlərimizə, ümumiyyətlə Azərbaycan uğrunda canını verən hər bir şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bizim qazilərimiz var, yaralı qazilərimiz var, onlara da Allahdan acil şəfalar diləyirəm. Vətən sağ olsun deyirəm, Azərbaycan xalqı sağ olsun, başı sağ olsun vətən deyirəm. Və qeyd edeyim ki, bugün Azərbaycanın hər bir iki doğulu vətən uğrunda döyüşə hazırdır. Ali Baş Komandanın bircə əmrinə hazırdır və bundan sonra da belə olacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaşasın müstəqil Azərbaycan.